Qarabağ bölümünün içində Azərbaycan Media Mərkəzində Dini Etiqat və Vicdan Azadını Müdafiə Mərkəzi bu günlərdə Gülüstan sayında keçən tədbirdə Təhsil Naziri Misir Mərdanovun orta məktəblərdə hicaba qadağı ilə bağlı bəyanatın irəli gələn mətbuat konferansı keçirib. Tədbirdə 1998-ci ildən etibarən hicablı xanımların problemləri yaşadığı, hicabsız şəkil çəkdirməyə icazə verilməməsi üzündən ümumvətəndaşlıq pasportu və şəxsiyyət vəsiqəsi alınmaları qeyd edilib. Bununla yanaşı tədbirdə bildirildi ki, hicablı xanımların sosial hüquqları, nikah, təhsillərlə bağlı xeyli problemlər yaranıb. Bundan əlavə, hicablı xanımların orta və ali məktəblərə hicablı getmələri dəfələrlə məktəb rəhbərlikləri tərəfindən etirazla qarşılanıb. Amma natiqlər hər dəfə qanunverici əsaslanmaqla bu kimi problemləri aradan qaldıra bildiklərini bildiriblər. Dini Etiqad və Vicdan Azadlığı Müdafiə Mərkəzinin sədri İlqar İbrahimoğlu hicablı xanımların demək olar ki, hər il təhsil sahəsində problemlər yaşadığını deyib. O qeyd edib ki, bu problem heç də bütün təhsil sistemini yox, sadəcə ayrı-ayrı məktəblərə əhatə edir. Onun sözlərinə görə hicaba qadağanın 2007-ci təhsil qanuna daxil edilməsi nəzərdə tutulsa da, sonunda həmin maddənin qanuna salmamağı qərar alınıb. Hacı İlqar qanunun hicaba qadağı qoymadığı xatırladıb. Dini hüquqların müdafiəsi ilə bağlı Dini Etiqad və Vicdan Azadlığının Müdafiə Mərkəzinin daimi olaraq monitorinq aparıldığı xatırladan Hacı İlqar, cüni istisnalarla hicablarla bağlı məktəblərdə problemlərin yaşanmadığını qeyd edib. Nazirin hicaba qadağı ilə bağlı bəyanatına gəlincə, İlqar İbrahimoğluna görə bu fikir ümumi kontekstdən çıxarılıb və ayrıca fikir kimi təqdim edib. Əslində nazir həmin fikirdə hicaba qadağadan yox, vahid məktəbi formasına keçiddən bəhs edir.